Əslində bəli, teatr tənqidçiləri var, sadəcə o teatr tənqidi yoxdur. Əslində bəli, teatr tənqidi təcrübəli görünə bilər. Yəni ki, tənqidçilər var, mənim tanıdığım savadlı adamlar var, həm akademiyada, həm müxtəlif media orqanlarında çalışanlar var. İndi bəs onların dırnaq arasında belə deyək də, səsi niyə çıxmır? Vaxtı ilə bizdə bəli sizin dediyiniz kimi, hətta bir tənqidə görə bir əsər görürdün, çox məşhurlaşırdı, geniş əks-səda verirdi, reaksiya verirdi tamaşaçılar, oxucular arasında. Eləcə də bir tənqidə görə görürdün ki, əsər reportajdan çıxarıldı, belə hallarda olurdu. İndi bəs bugün niyə yoxdur? Mən həmin o teatr tənqidçilərinin bəziləri ilə söhbət edən deyir ki, bunun ki mənə xeyri var, bəyən bunun mənə bir xeyri var. Tənqid edirəm, pis olurum. Çünki tənqidçiyə qanrar vermirlər. Sonra tənqidçinin, deyək ki, dediyi fikirlərə rejissorlar və ya teatrlar o qədər də əhəmiyyət vermir. Mən elə gəlir ki, səbəblərdən birisi budur. Ola bilsin, digər səbəblər də var. Yəni ki, tənqidə reaksiya vermək məsələsi olmalıdır. Yoxsa deyir ki, mən niyə pis adam olum, niyə pis kişi olum ki, kimsə tənqid edeyim.